Daha bir qazinin müalicəsi Yaşat Fondu tərəfindən qarşılanıb. Fonddan verilən məlumata görə qazi Əbülfət Qurbanovun müalicəsi Yaşat Fondu tərəfindən iyanələr hesabına həyata keçirilib. Diyabım bir ya iki sorularda ile bize dediler ki bizim bütün bir gün kadar yavaşladılar. Yavaş yavaş Füzuliye gideceğiz. Oradan Cebrail, Qubadlı, Zengilan. Orada iki gün kaldı. Hatta Noyabr'ın ikisiydi ki. Mən səhər səhər posta çıxdım. Her gün orta saat 11-12 arası olardı. Bir eşit yerdi böyle. Yarda bak. Öyle sulahan durmuştum. Ses gelmedi bu namazın. Bir de bu namaz geldi. Düz düşdü yanıma. Mənə elə bil van masadı burada attı yerə tulladı. Xatırladaq ki, Yaşat Fonduna müraciət prosesini daha da asanlaşdırmaq, mütəmadi hesabatlar təqdim etməklə şəffaflığa nail olmaq məqsədi ilə yaşat.gov.az portalı istifadəyə verilib. Son məlumata görə ziyarət olunan şəhid ailələrinin sayı 2745, müraciəti qeydə alınan yaralıların sayı 316, öhdəliyə götürülən şəxslərin sayı fevralın 8-nədək 2708, ziyarət olunan şəhid ailələrinin və yaralıların ümumi sayı 11875 nəfər olub. Fonda müraciət istiqamətləri üzrə məişət şəraitinin yaxşılaşdırılması 38,37%, tibbi xərclərin ödənilməsi 37,18%, borc öhdəliklərinin qarşılanması 16,64%, təhsil xərclərinin ödənilməsi 1,45%, digər şəxslər isə 6,36% təşkil edir. Müraciətlər üçün Yaşat Fondunun 81-10 çağrı mərkəzi də fəaliyyət göstərir.